Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Bakının Sabuncu rayonunda bıçaqlanma hadisəsində bir nəfər ölüb. Referansaz xəbər verir ki, Report Əlun məlumatına görə rayonun Bakıxanov qəsəbəsində dava zamanı Səbuhi Əhmədov bıçaqlanaraq qətlə yetirilib. Qeyd edək ki, 25 yaşlı kişiyə ürək və kürək nahiyəsindən bıçaq zərbəsi vurulub. Hadisənin təfərrüatı Sabuncu rayon prokurorluğunda araşdırılır.